Sizlərə silikon corab gətiririk dostlar. Qiyməti cəmsi 2 manat 10 qəpik. Deməli dabanınızda çat varsa, ayağınızda qızartı varsa, krem və yaxud da maz vurursunuz bu silikonun içinə və geyinirsiniz. Ayağınız olur körpə uşaq ayağı kimi. Qiyməti 2 manat 10 qəpik. Sonra dostlar belə bir tük təmizləyən, tiftik təmizləyən taxta gətirdik. Plaşın üstündən, paltarların üstündən tiftikləri, tiftikləri, tükləri çox super şəkildə təmizləyir. Bu məhsulun qiyməti cəmsi 90 qəpik. Yaxınlaşıb əldə edə bilərsiniz mağazadan. Sonra dostlar trap üçün setkalar. Əgər sizə də trapın üstünə tük falan yığılsa, bu məhsuldan yapışdırırsınız. Bir dənəsinin qiyməti 20 qəpikdir. İstifadə eləyəndən sonra rahat bir şəkildə qopardıb ata bilərsiniz, 20 qəpik. Sonra dostlar gül vuran unitaz. Bu məhsulda həm unitaza vurmaq olar, həm rakvinan kənarına. Unitazı çox super şəkildə təravətləndirir, həm də rakvinan kənarında belə bir köpük yaradır. Qiyməti 90 qəpik. Sonra dostlar pol silənlər üçün belə bir sabun gətirmişik. Paçkada 30 ədəd olur. Məhsulun qiyməti cəmsi 1 manatdır. Bu qaydada atırsınız, həm köpükləndirir, həm də təravətləndirir. Ev olur çiçək kimi. Ünvanımız Xalqlar Dostluğu metrosu Ağçiçəyim çıxış 52 sayılı notariusun yanı və kartoşka doğrayanlar. 2 manata belə qəşəng kartoşka doğrayanlar gətirmişik. Özünüz üçün həm kartoşka doğraya bilərsiniz, həm kök doğraya bilərsiniz, xiyar belə bəzəkli doğrayır. Qiymət 2 manat.